Deməli bu şey şeirlər olur, yə. E, Sərbəz şeirlər. Onlarda bəzən olacaq, bəlkə test nümunələrində qarşınıza çıxacaq variant olaraq. O bəzi nümunələrdə bir də görsən elə verilmiş ki, cümlələri onlar adlıq cümlə şəklində işlənir. A, qeyd elədiyim kimi, cümlənin şəxsə görə bütün növləri, həm müəyyən, həm qeyri-müəyyən, həm ümumi, həm şahssiz. Bunlar hamısı, e, deməli Ola bilər, e, deməli həm müxtəsər, həm geniş ola bilər. Bunlardan e, ümmi şəxsli cümlələr bir qayda olaraq feilli xəbərlə olur, digərləri həm ism, həm feilli xəbərlə ola bilər. Bir də, bir də adlıq cümlələrdə xəbər olmur. Adlıq cümlələrin e, sonuna dır artıranda adətən şahssiz cümləyə çevrilir. Ötən dəfə mən sizə səhv eləmirəmsə yarımçıq cümlələr, bir də üzvlənməyən cümlələrlə bağlı, söz cümlələrlə bağlı məlumat vermişdim. Yarımçıq cümlələrdir, söz cümlələridir. Bunlar daha çox dialoqların tərkibində işlənir. E, məsələn, yarımçıq cümlələr üzvlənir, amma söz cümlələri isə üzvlənməyən cümlələrə aiddir. E, sən nə vaxt gələcəksən cümləsinə mən cavab verə bilərəm sabah Bu olur mənim üçün yarımçıq cümlə çünki yalnız zərflikdən ibarətdir. Mən sabah gələcəyəm. Mübtəda və xəbər burada buraxılıb. Amma deyirəm, sən gələcəksənmi? Sən gələcəksənmi deyəndə, e, deməli, bəli, hə, yox, xeyr, əlbəttə ilə cavab verə bilirəmsə, hə, yox, xeyr, bəli, əlbəttə, sözsüz, ahan. Bunlarla cavab verərsə, bunlar mənim bizim üçün olur ə sözcük cümlələr və üzvlənməyən cümlələr çünki köməkçi nitgisələri ilə ifadə olunur. Ədadlar, modal sözlər, təsdiq və guman şübhə bildirən modal sözlər bir də nidalarla ifadə olunur. Cümlələrin şaxsə görə növləri ilə bağlı bu qədər. İndi testi işlədikcə bizim nə problemimiz olsa, onların mənissə izah eləyəcəm.